Eyni zamanda o 8 kənd məsələsini də onlar ona etiraz elədilər. Söhbət Ermənistan Xarici İşlər Nazirindən gedir. Deyir, 8 bu kənd məsələsi ortalıqda yoxdur, heç bir yerdə qeyd olunmayıb, heç bir vəd verilməyib, heç bir söz də verilməyib. Bununla da növbəti bir gərginliyin astanasındayıq deyə bilərikmi? Çünki konkret, yəni biz bu istiqamətdə getməyəcəyik və biz o kəndləri işğaldan azad etməyəcəyik anlamına gəlir. Yəni Azərbaycana təhvil verməyəcəyik anlamına gəlir. Bəs biz bunun üçün necə mübarizə aparacağıq? Rəhman müəllim, baxın, o bəyanat əslində atəşkəs rejiminin bərqərar edilməsi ilə bağlı Ermənistanın yalvarışları nəticəsində tələm-tələsi imzalanmış bir bəyanat idi. O bəyanatda məyər var mıydı ki, Ermənistanın biz 100-dən artıq ermənini təhvil verdik? Orada yazılmışdı mı? Xeyr, yazılmamışdı. Erməni meyitlərini Ermənistana biz təhvil vermək yazılmışdı mı? Azərbaycan humanist addım attı, bunları verdi. Baxmayaraq ki, Ermənistan o mina xəritələrini düzgün şəkildə Azərbaycana vermədi. Əslində, baxın, bizim istəyimiz bu bəyanat imzalanır. Bu bəyanatın mahiyyətinə, məzmununa uyğun növbəti addımlar atıla bilər, amma bəyanata zid addımlar atıla bilməz. O 7 kənd, Qazaxın 7 kəndi və Naxçıvanın Kərki kəndi ilə bağlı məqamdırsa, bu Azərbaycanın Ermənistan ərazisində olan eksklav əraziləridir. Bu ərazilər Ermənistandan Azərbaycana təhvil verilməlidir. Zamanında Ermənistan ərazisində eksklav şəklində olub və Ermənistan bugün o əraziləri Azərbaycanın təsiri kənarında saxlamaq istəyir güc yoluyla. Baxmayaraq ki, orada heç bir yaşayış yoxdur. Mən sizə əmin edirəm ki, o bəyanatın mahiyyətinə uyğun olaraq o 7 kənd, Qazaxın 7 kəndi və Naxçıvanın Kərki kəndi mütləq şəkildə Azərbaycana qaytarılacaq. Və bunun davamı olaraq, baxın, bugün Ermənistanın o təxribatçı addımlarının 3 avqust tarixindəki etdiyi o addımlar, eyni zamanda 12-14 sentyabr tarixindən də atdığı o təxribatçı addımların davamı olaraq Azərbaycan neynədi? Antiterror əməliyyatları keçirərək, nəinki sərhədlərimizdə, hətta Bala Göyçənin ətrafında belə Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələrinin tərkib hissələri var. Və biz Prezident İlham Əliyevin də qeyd etdiyi kimi Böyük Göyçə gölünü gözümüzlə görürük. Heç binokula ehtiyac yoxdur. Bunlar bilirsiniz nədən xəbər verir? Bunlar Ermənistanın sülh sazisini imzalamağa məcbur etmə prosesindən xəbər verir. Sülh sazisini imzalamağa məcbur etmə prosesi sadəcə bugün oturub sülh sazisi imzalamaqdan getmir. Ermənistanın üzərində düşdüyü öhdəlikləri riayət etməkdən, Ermənistanın o bəyanatlarla üzərinə götürdüyü o vəzifələri yerinə yetirdikdən sonra sülh sazisi imzalanmasına söhbət gedir. Yoxsa biz bugün vəziyyət, bugün problemlər qaldığı təqdirdə biz sülh sazisini imzalamaqdan söhbət apara bilmərik. Necə ki Ermənistan bu prosesi pozmağa və hətta bu prosesi pozmaqda özünün dəstəkçiləri, o cümlədən də Fransa kimi, İran kimi dövlətlərdən də istifadə edir. Bugün həmin o prosesi pozmağa çalışır. Amma mən sizin diqqətinizə çatdırım ki, bütün bunlar hamısı əbəsdir. Biz məntiqi ardıcıllıqla, pragmatik yolla sülh sazisini imzalanmağa doğru addımlarımızı atırıq və mən hesab edirəm ki, bu proses təbii ki, Ermənistan tərəfindən uzadıla bilər. Amma bu prosesin qarşısını almaq mümkün deyil. Əlbəttə, və gələk Xankəndidə keçirilən bugünkü mitingə separatçılar bir miting təşkil elədilər, hərbi formaları soyunub mülki geyimlə bu mitingdə iştirak elədilər, ailələri cəlb olundu ora və bayaqlarda qeyd elədim ki, müxtəlif hiləli vasitələrlə orada insan sayını çoxaltdılar desək yanılmarıq, çünki bununla bağlı bir xeyli konkret faktlar var. Qondarma rejimin dövlət naziri Vardanyanın çıxışı da oldu. Çox belə emosional danışmağa çalışdı. Özünü və orada rəhbərliyi elədiyi qondarma rejimi yazıq vəziyyətində göstərməyə çalışdı. Ümumiyyətlə, bu miting həmin o qondarma rejimə və Ermənistan siyasi rəhbərliyinə nə verir və ya nə vəd edir? Baxın, əslində 14-cü gün olur ki, artıq 2 həftədir ki, Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələri həmin ərazilərdə Azərbaycan dövlətinə və xalqına məxsus olan deməli, faydalı qazıntılarımızın qanunsuz istismarına yox deyirlər etiraz aksiyaları ilə, eyni zamanda ekoloji terrorun dayandırılması ilə bağlı etiraz edirlər. Bu etirazlara cavabdır sanki onlar buna, bu yolla cavab verməyə çalışırlar və onları buna nə vadar etdi? Əslində, Ermənistan tərəfi və o cümlədən də o qondarma rejim bütün vasitələrdən istifadə etdi ki, Azərbaycana qarşı təsir mexanizmini ortaya qoysun. Baxın, Fransadan istifadə etdi mi? Etdi. İrandan istifadə etdi mi? Etdi. Sülhməramlı qüvvələrdən istifadə edir mi? Bu gün də etməkdədir. Ayrı-ayrı təşkilatlar vasitəsilə, Birləşmiş Millətlər Təşkilatı, Avropada mövcud olan ayrı-ayrı təşkilatlar vasitəsilə, hətta okeanın otayında olan Amerika Birləşmiş Ştatlarından belə istifadə etdi. Roma papasından belə istifadə etdi ki, vəziyyətin
belə deyim də, vahiməli olması ilə bağlı görüntü yaratsın. Ermənistanın erməni əsilli Azərbaycan vətəndaşlarının Xankəndində əsarət şəklində mühacirədə olması ilə bağlı görüntü yaratmağa çalışdı. Amma bütün bu cəhdlər, bütün bu imkanlar daşa dəyəndən sonra artıq Ermənistanın o qondarma rejim bugün Azərbaycan vətəndaş cəmiyyətinin üzvlərinin keçirdiyi haqlı etiraza sanki özlərinin də etirazı ilə cavab verməyə çalışır. Baxın, biz əslində bu etiraz aksiyalarıyla bir sıra ciddi məqamlara nail olduq. Artıq biz öz hədəflərimizin böyük əksəriyyətinə nail olmuşuq. Bunlar nədən ibarətdir? Biz bir daha dünyanın diqqətinə çatdırdıq ki, dünyanın diqqətini regiona cəlb etməyə nail olduq ki, burada faydalı qazıntılar qanunsuz istismar olunur və ekoloji terror baş verir. Bunu görmək istəmirdilər, amma hər bir halda yaxşı, pis BMT-də və digər təşkilatlarda ayrı-ayrı dövlətlər tərəfindən o məsələlər müzakirə edildi və məsələlərin müzakirə edilməsi nəticəsində ən azından kimsə kiməsə sual verə bilər, ən azından özünə sual verə bilər ki, niyə Azərbaycan 2-ci Qarabağ müharibəsindən dərhal sonra niyə etiraz aksiyalarını keçirmirdi, niyə 2021-ci il ərzində keçirmədi, 2022-ci il boyu keçirmədi və məhz bu ilin sonunda bu etiraz aksiyalarını keçirdi. Deməli, burada nəsə əsaslar var və digər yolla biz həmin o faydalı qazıntıların və o ərazilərin Azərbaycanın tarixi əraziləri, Azərbaycanın xalqının haqlı əraziləri olması ilə bağlı mövqeyi gündəmə gətirdik. Digər yolla biz nəyə nail olduq? Biz bir daha ona nail olduq ki, həm Ermənistana, həm erməni pərəst qüvvələrə, həm də eyni zamanda xüsusilə də Xankəndi ərazisində yaşayan erməni əsilli vətəndaşlarımıza onların diqqətinə çatdırdıq ki, burada prosesləri nə İran, nə Fransa, nə sülh məramlılar, nə Amerika Birləşmiş Ştatları, nə BMT, nə digər təşkilatlar həll eləmir. Burada yalnız və yalnız Azərbaycanla danışıqlar yolu ilə, Azərbaycanla konsensus əldə etmək yolu ilə bu prosesin həllinə nail olmaq olar. Əks təqdirdə heç bir təşkilatı, heç bir dövləti Azərbaycana təsir etmək gücünə sahib deyil və heç bir dövlət, heç bir təşkilat Azərbaycana bu istiqamətdə təsir göstərə bilməz. Bugün sual verdiniz ki, o etiraz aksiyalarında gündəmi, dünyanın diqqətini cəlb etməyə çalışırlar. Və sanki, baxın, sosial şəbəkələrdə bunu biz demirik. Bunu bugün Ermənistana baş nazirliyi edən Nikol Paşinyanın arvadı Anna Akapyan özünün sosial şəbəkələrində qeyd edir ki, azyaşlı uşaqları mitingə cəlb edirlər. İnsanları 30-40 dollar müqabilində mitinglərə cəlb edirlər. Bunları da kim edir? Ora Moskvadan ezam edilmiş Ruben Vardanyan. Bugünə qədər o cinayətkar ünsürlərin o qədər maliyyə vəsaitləri, imkanları yox idi ki, insanları dollar müqabilində mitinglərə cəlb eləsinlər. Amma mən bir məqamı sizin diqqətinizə çatdırım. Baxın, hətta dollar müqabilində, hətta oradakı sosial, ictimai, iqtisadi durumun vahiməli olduğu bir durum müqabilində insanları ora cəlb etmək olar. Amma bilmək olmaz ki, o kütlə bugün 100 mindən artıq kütlədən söhbət gedir. Bəli, orada sizin qeyd etdiyiniz kimi görüntüləri təhrif etmək də olar, köhnə görüntüləri də diqqətə gətirmək və yaxud başqa yerlərdən görüntüləri də diqqətə çatdırmaq olar. Amma hətta deyək ki, 100 min insan ora yığılıb. Bugün o 100 min insan, Rəhman müəllim, bilmək olmaz sonunda hansı istiqamətdə, hansı məcrada dönə bilər. Baxın, bugün 25 dekabr tarixidir. Mən sizin diqqətinizə çatdırım ki, tarix həmişə təkrar olunur. 1989-cu ilin 25 dekabr tarixində Rumıniyada Nikolay Çavşeski insanları mitingə çağırdı. Nikolay Çavşesko despotik bir insan idi. Həmin onun çağırışı ilə mitinglərə toplaşan insanlar 25 dekabr tarixində onu hakimiyyətdən devirdilər və kütlənin istiqaməti Nikolay Çavşeskinin çağırışı ilə meydanlara toplaşsa da onun üzərinə getdi və onu taxtdan endirərək onu edam etdilər. Bugün Xankəndidə o insanları dollar müqabilində sosial ictimai durumlarının Azərbaycanın üzündən bu vəziyyətə düşməsi ilə aldadılaraq meydanlara toplaşılan o insanların istiqaməti mən düşünürəm ki, heç kim bundan sığortalanmayıb ki, Ruben Vardanyanın, Arayik Artunyanın və onların ətrafında olan cinayətkar ünsürlərin üzərinə yönələcək və onları tərk silah edərək məsələ o insanlar zərərsizləşdirəcək.